Koç. Siz öz imkanlarınızı çox yüksək qiymətləndirəcəksiniz və başqalarının edə bilmədiyi şeyləri öhdənizə götürəcəksiniz. Bu, biznes nöqteyi nəzərindən o qədər də pis deyil, çünki mürəkkəb problemlərin həllində əla iş görmək şansı yüksəkdir. Ancaq şəxsi münasibətlərdə problemlər mümkündür, çünki sadəcə yerinə yetirə bilməyəcəyiniz vədlər verə bilərsiniz. Vaxt itirməsəniz, çox şey etməyə zamanınız olacaq. Uzun müddətdir təxirə saldığınız böyük miqdarda ev işləri ilə məşğul olmalısınız. Bəzi qoçlar faydalı bir bacarıq əldə edə biləcəklər, bu təkcə gündəlik həyatda deyil, həm də işdə faydalı olacaqdır. Uzun bir dostluğun başlanğıcı olacaq yeni tanışlıqlar mümkündür. Romantik hekayələr də olduqca mümkündür, lakin bunun üçün ilk addımı atmalı olacaqsınız. Bugün bir çox işlərin, o cümlədən ən çətinlərinin öhdəsindən gələ biləcəksiniz. Mənfi təmayüllərin təsiri əfsuslar olsun ki, güclüdür. Geniş miqyaslı planlarınız vardısa, onları unudun. Mühüm işlər görmək fikriniz varsa, ertələyin. Görüşlər ümidləri doğrultmayacaq. Köhnə dost və ya sevdiyiniz insanla danışıq zamanı diqqətli olun, ürək qırmayın, vaxt itirməmək, hərəkət etmək vacibdir. Mükəmməl həllin tapılmasını gözləyərkən heç nə etməməkdənsə, səhv edib sonra onu tez bir zamanda düzəltmək daha yaxşıdır. Gün qoç üçün hadisələrlə dolu olacaq. Görməli çox işiniz olacaq və hər şeyi etmək üçün çox çalışmalı olacaqsınız. Üstəlik, həyatın müxtəlif sahələrində təkcə işdə deyil, ailədə də qayğılar olacaq. Amma ulduzlar sizə eyni anda hər şeyin öhdəsindən gələ biləcəyinizi söyləyəcəklər. Ulduzlar bu bürcün nümayəndələrinə yaxşı gün vəd edirlər. Amma bütün məsələlərin həllində uğur qazanmaq üçün diqqətinizi cəmləməlisiniz. Vacib söhbətlər zamanı sözlərinizi diqqətlə seçməyə çalışın, əks halda kiçik anlaşılmazlıqlar ola bilər. Xərcləriniz çox ola bilər, qənaət etmək daha yaxşıdır, fikirlərinizi çox adam bəyənəcək. Şübhəsiz ki, kömək və dəstək olmaq istəyən insanlar olacaq. Xoş tanışlıqlar mümkündür. Adətən yalnız başqalarının çatışmazlıqlarını görən bir insanda dərhal yaxşı təəssürat yaradacaqsınız. Bəziləri hətta ilk baxışdan aşiq ola bilər, yaxın gələcəklə bağlı maraqlı fikirlər ağlınıza gələcək. Ancaq bunların hamısı sizin istədiyiniz formada həyata keçirilməyəcək, həmişəkindən daha tez-tez ünvanınıza tənqidi iradlar eşidiləcək. Buğa. Siz çox şey dəyişdirmək istəyəcəksiniz, ancaq bunu ən yaxşı şəkildə necə edəcəyiniz dərhal aydın olmayacaq. Dərhal hərəkət etməsəniz, fasilə versəniz və düşünməyə çalışsanız, yəqin ki, ən yaxşı şəkildə necə davranacağınızı başa düşəcəksiniz. Sizi yaxşı tanıyan insanlarla məsləhətləşmək faydalı olacaq, onların bir çox suallara cavabları var, intellektinizlə parlamaq və yaradıcı potensialınızı nümayiş etdirmək vaxtıdır. Rəhbərlik tərəfindən hərarətlə qarşılanacaq maraqlı fikirlər ifadə edəcəksiniz. Yaradıcılıqla məşğul olan buğalar xüsusilə nəzərə çarpan uğurlar qazanacaqlar. Daha əvvəl verdiyiniz vədləri tutmağa çalışın, bugün bu işgüzar nüfuzunuz üçün son dərəcə vacibdir, siz səy göstərməli olacaqsınız, amma bunların hamısı mütləq nəticə verəcək. Bu, ictimai tədbirlər üçün əlverişli vaxt deyil. Ən mürəkkəb və qarışıq işlərin öhdəsindən gəlmək iqtidarındasınız. Rəqibi üstələyin, bədxahı pərişan edin. Yeni müttəfiq axtarışlarına çıxmaq olar. Uğur və nailiyyətləriniz diqqətdən kənar qalmayacaq. Ünvanınıza təriflər səslənəcək, özünüzlə və ya ailənizlə tək qalmaq daha yaxşıdır, iş, təhsil və digər faydalı fəaliyyətlər üçün əlverişli gündür. Nəyi tez etmək, nəyi isə təxirə salmağın daha yaxşı olduğunu tez başa düşəcəksiniz. Köhnə tanışlar müvəffəqiyyətin şübhə altında olduğu yerlərdə əla nəticələr əldə etməyə kömək edəcəklər. Müttəfiqlərinizə təşəkkür etməyi unutmayın, bu münasibətlərə fayda verəcək, gözlənilməz mənbələrdə nağd pul daxil olmaları ola bilər. Aldığınızı xərcləməyə tələsməyin, bir az sonra bu vəsaitdən necə istifadə edəcəyinizi başa düşəcəksiniz. Sevdiyiniz insanla söhbət sizi ruhlandıracaq və bir çox şeyə yeni bir şəkildə baxmağınıza kömək edəcək, qarşınızda cazibədar perspektivlər açılacaq, onları qaçırmamaq vacibdir. Bununla belə tələsməyə ehtiyac yoxdur. Əvvəlcə bir fəaliyyət planı hazırlayın və hər bir addımı diqqətlə düşünün. Güvəndiyiniz insanlarla məsləhətləşməyin zərəri yoxdur. Həddindən artıq tələsmək sizə zərər verə bilər, köhnə dostlarla görüş üçün əlverişli gündür. Bəzi buğalar onlar üçün vacib olan biri ilə bağlı xoş xəbərlər alacaqlar. Romantik münasibətə başlamaq fürsəti yaranacaq. Əkizlər.
Çetin ki bugün harasa tələsməyə ehtiyac yaransın. Günün sakit və ölçülü gedişi xoş düşüncələr üçün vaxt verəcəkdir. Bununla belə bəzi əkizlər məyus olacaqlar. Mümkündür ki, işarənin nümayəndələri onların xidmətlərinin qiymətləndirilmədiyini və ya bəlkə də başqa bir şəxs tərəfindən mənimsənildiyini öyrənəcəklər. Hələlik bu barədə heç nə etməmək daha yaxşıdır, tezliklə ədalət bərpa olunacaq. Səhər saatlarında xırda məsələlərlə bağlı yaxınlarınızla kiçik anlaşılmazlıqlar və fikir ayrılıqları ola bilər. Ancaq narahat olmayın, bu müddət uzun sürməyəcək. Tezliklə qarşınızda yeni imkanlar açılacaq ki, siz onları fərq edib öz xeyrinizə istifadə edəcəksiniz. Bir çox əkizlər maraqlı insanlarla tanış olacaqlar. Bəlkə də bu görüşlər uzun müddətli dostluğun başlanğıcı olacaq, sizə köhnə borc qaytarılacaq, yaxınlarınızla münasibətlər çoxlu müsbət emosiyalar gətirəcək, xoş təsadüflər və xoş xəbərlər günüdür. Son vaxtlar həyatınızda tez-tez nəyisə dəyişmək istəmişsinizsə, bunu etmək imkanı olacaq. Maliyyə çətinlikləri istisna deyil. Çoxdan bəri əldə etmək istədiyiniz əşyanın alınmasını təxirə salmaq məcburiyyətində qalacaqsınız. Həmkarlar və ya işgüzar tərəfdaşlarla qeyri-formal şəraitdə görüşmək məsləhət deyil. İlk baxışdan kiçik mübahisə münasibətləri çox uzun müddətə korlaya bilər, bəzi əkizlər yaxın gələcəkdə nəyə diqqət etməli olduqlarını başa düşəcəklər, ailədə xoş hadisələr və ya yaxın qohumlarınızdan biri ilə bağlı xoş xəbərlər ola bilər. Planlaşdırılmamış xərcləri istisna etmək olmaz. Onlar hədiyələr, əyləncələr, səfərlər ilə əlaqələndirilə bilər, özünüzü iş əhval ruhiyyəsinə salmaq o qədər də asan olmayacaq, ancaq özünüz üçün bir az səy göstərməlisiniz, onda hər şey asanlaşacaq. Ehtiyatlı olun, vaxt ayırın və tələsik qərarlar verməyin. Yarımçıq qalmış işləri başa çatdıra, mümkün səhvləri düzəldə və emosional vəziyyətinizi normal hala gətirə biləcəksiniz. Gün romantik görüşdən daha çox mehriban görüş üçün münasibdir. Xərçəng. Məqsədlilik və xoşməramlılıq bugün sizə nəinki biznesdə uğur qazanmağa, həm də yeni dostlar tapmağa kömək edəcək. İş və ya hobbi ilə bağlı bəzi qeyri-adi tədbirlərə dəvət olunmağınız mümkündür. Xoş tanışlıqlar mümkündür, onlardan birinin romantik davamı ola bilər. Yeni ideyalar təklif etməkdən və fikrinizi bildirməkdən çəkinməyin. Müzakirə konstruktiv olacaq və hətta mübahisələr də son nəticədə ümumi işə fayda verəcək. Səyləriniz öz nəticəsini verəcək. Bir çox xərçənglər həmkarlarının gözündə öz nüfuzlarını gücləndirə biləcəklər, xırda şeylərə görə qıcıqlanmağa və səhv qərarlar verməyə meyilli olacaqsınız. Mümkünsə ən vacib işləri sonraya təxirə salın. Yaxınlarınızla ünsiyyət özünüzü balanslaşdırmağa kömək edəcək, günə stresli bir başlanğıc ola bilər. Bu zaman ətrafınızdakılarla dərhal ortaq dil tapa bilməyəcəksiniz. Ancaq sağlam düşüncə ciddi münaqişələrin qarşısını almağa kömək edəcək. Və zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq, əhvalınız, həyatınız yaxşılaşacaq, sevdiyiniz insanla ünsiyyət üçün əlverişli olacaq. Çox şeyləri açıq danışmaq, anlaşılmazlıqlara, şübhələrə son qoymaq mümkün olacaq. Bəzi xərçənglər imtina etmək istəmədikləri təkliflər alacaqlar. Əgər çoxdan həyatınızda nəyisə dəyişmək istəyirdinizsə, indi başlamaq vaxtıdır. Gün cəsarətli planların həyata keçirilməsi üçün münasibdir. Qorxma və heç nəyi sonraya qoyma. Nə qədər tez hərəkətə keçsəniz, nəticələr bir o qədər təsir edici olacaq. Ancaq səy göstərmədən hər şeyin nəticə verəcəyini gözləməyin. Əvvəlcə çox cəhd etməlisən, intuisiyanıza qulaq asın. O, sizə səhvsiz yolu hamıdan yaxşı söyləyəcək. Yaxınlarınızın məsləhətləri yəqin ki faydasız olacaq, uğurlu alışlar mümkündür. Sevdikləri üçün hədiyə seçən xərçənglər tam olaraq ehtiyac duyduqlarını tapacaqlar. Axşam uzun müddətli planlar qurmaq və onları yaxınlarla müzakirə etmək üçün münasibdir. Eyni zamanda ilk növbədə çaşqın olan ailə problemlərini həll etmək şansı olacaq. Şir. Maraqlı ideyaları həyata keçirməyə başlamağın vaxtıdır. Bu, əlavə nəticələr verəcəkdir. Seçdiyiniz hərəkət tərzi başqalarını çaşdırsa belə, qətiyyətlə və cəsarətlə hərəkət edin. Tezliklə haqlılığınız hamıya bəlli olacaq. Səhər planladığınız fəaliyyətlərə başlayın. Hətta uzun müddət sizi çaşdıran sualların öhdəsindən gələcəksiniz. Tez hərəkət edin, lazımsız fikirlərə vaxt itirməyin. İlk fikir doğru olacaq, vəziyyətlər həmişə sizin xeyrinizə nəticələnməyəcək.
İstediğiniz her şeye nail olacaksınız, ancak gözlediğinizden daha çok şey göstermeli olacaksınız. Hoş veya rahatlatıcı bir şey edebilirsiniz, fethedebilmeyeceğiniz zirve yoktur. Etrafınızdakiler bunu hissedecekler, buna göre de hevesle sizi izleyecekler. Bugün gösterdiğiniz liderlik keyfiyetleri çoklarında uzun müddetli tesirat yaratacak, yakınlarınız birçok ideyalarınızı hevesle destekleyecekler. Her şey derhal alınmasa da bütün bunlar başladığınız işleri yarımçık koymak için sebep değil. Qətiyyət ve irade ilk bakıştan ümitsiz təsir bağışlayan işleri tamamlamağa imkan verecek. Yaxınlarınız ve dostlarınıza yardım için müraciət etseniz eşidileceksiniz. Çalışın ki baş verenlere sakit reaksiya verseniz. Belə olarsa bütün işleriniz yaxşı nəticələnebilir. Qərar verməyə tələsməyin. Unutmayın ki ağlınıza ilk gələn fikirlər həmişə yaxşı olmur. Özünüzə biraz vaxt verin. Mövcud vəziyyət haqqında düşünün. İntuisiyanıza qulaq asın. Belə olan təqdirdə əvvəllər diqqətdən kənarda qalan fürsətləri görə biləcəksiniz. Sağlam düşüncədən istifadə edin. Ağlınıza gələn hər şey dərhal həyata keçirilməməlidir. İşin yaxşılaşdırılması üçün yaxşı təkliflər verə biləcəksiniz. İşgüzar səfərlər ələ olacaq. Əgər işiniz sənədlərlə bağlıdırsa, bütün məlumatları xüsusilə diqqətlə yoxlayın. Nəticə yaxşı olacaq, ancaq çox səy göstərməli olacaqsınız, bəzi şirlərin faydalı tanışlıqları olacaq. Yeni münasibətə başlamağa hazır olanları maraqlı görüşlər gözləyir. Bununla belə diqqətli olun və ilk təəssüratınıza etibar etməyə tələsməyin, şəxsi münasibətlər baxımından bu asan gün deyil. Hisslərinizi göstərməyə meyilli olmayacaqsınız və bu yaxınlarınızı narahat edə bilər. Çox xoşa gəlməz görünsələr belə, səmimi söhbətlərdən çəkinməməyə çalışın. Bir çox qeyri-müəyyən məqamlar aydınlaşdırılacaq və hər şey sadələşəcək. Qız. Şərait imkan verirsə, çətin işləri bir kənara qoyun və yorucu olmayan xoş bir şey edin. Kiminləsə birlikdə işləməkdənsə, tək başına uğur əldə etmək sizin üçün daha asan olacaq və siz dəqiqlik, təfərrüata diqqət tələb edən işlərdən daha sürətli yaradıcı işlərin öhdəsindən gələcəksiniz. Günün başlanğıcı yaxşı olmaya bilər. Heç bir səbəb olmadan narahatlıq keçirə bilərsiniz. Eyni zamanda həll edilməli olan bir çox problemlər yığılacaq. Təhsil alan qızlar üçün yeni biliklər mənimsəmək həmişəkindən daha çətin olacaq. Ancaq ruhdan düşməyin, bacardığınızı edin. Tədricən normal bir ritmə girəcəksiniz və hər şey asanlaşacaq. Çətinliklər yaransa da onları qət edə biləcəksiniz. Qüvvənizə, potensialınıza güvənin. Nikbin olsanız, yaxın ətrafınızdakı insanlar da sizin kimi davranmağa çalışacaqlar, köməyinizi əsirgəməyin. Romantik təmaslarla yanaşı, dost münasibətləri yeniləməyin zamanıdır, ətrafınızdakı insanlar sizə xüsusi rəğbət göstərəcəklər. Əgər siz romantik münasibətlə maraqlanırsınızsa, bugün başlamaq üçün fürsətiniz olacaq, yalnız öz səhvlərinizdən deyil, başqalarından da öyrənmək sizin üçün asan olacaq. Köhnə və yeni tanışlarla ünsiyyətdən həzz alacaqsınız, ətrafınızda sizi mükəmməl başa düşə bilən çoxlu ağıllı insanların olduğunu görmək xoş olacaq, bəzi qızlar bu zaman gəlirlərini əhəmiyyətli dərəcədə artıracaq qərarlar verəcəklər. İstənilən çətinliyin öhdəsindən yaxşı gələcəksiniz. Ancaq hər şeyi tək başına etməyə çalışmayın. Yaxın insanlar mütləq kömək təklif edəcəklər. Bu vəziyyətdə imtina etməməlisiniz, çünki nəticə pis olmayacaq və daha az səy sərf edəcəksiniz. Bir çox qız bürcünün ağlına gözəl ideyalar gələcək, ailə münasibətlərində harmoniya və qarşılıqlı anlaşma hökm sürəcək. Günortadan sonra heç bir xüsusi səbəb olmasa belə evdə ziyafət keçirmək zərər verməyəcək, evdə xoş hadisələr, sizi və yaxınlarınızı sevindirəcək xoş xəbərlər ola bilər. Günortaya planlaşdırılan səfərlər uğurlu olacaq. Sevdiyiniz insanla yola çıxsanız, ələ vaxt keçirəcəksiniz. Tərəzi. Xüsusilə tez-tez planlarınızı dəyişəcəksiniz, bu da ətrafınızdakıları çaşdıracaq və onların ciddi qıcıqlanmasına səbəb ola bilər. Dostlarla mübahisələr, yaxın vaxtlarda asanlıqla anlaşdığınız insanlarla fikir ayrılıqları ola bilər. Mümkündür ki, dincliyi bərpa etmək və müsbət əhval-ruhiyyəyə kökləmək üçün özünüzlə biraz vaxt keçirməli olacaqsınız. Çox şeydə şanslı olacaqsınız. Siz təsir edici nəticələr əldə edə biləcəksiniz. Bu, tanış tapşırıqlara yaradıcı yanaşma axtarmaq, risk etmək və yeni yollar sınamaq üçün doğru zamandır. Məqsədinizə çatmağın gözlədiyinizdən daha asan olduğunu görəcəksiniz. Bəzi tərəzilər hətta uzun müddətdir heç kimin cavab verə bilmədiyi məsələləri həll edəcəklər, sevdiklərinizə diqqət yetirmək vacibdir.
Bunun için kifayet kadar vaxtınız ve enerjiniz olacak. Siz neyinki onlara kömök edə, həm də ünsiyyətdən böyük həz alabileceksiniz. Ailə münasibətləriniz daha möhkəm və etibarlı olacaq, böyük ideyalar günüdür. Əgər siz çoxdan bəşəriyyət üçün faydalı bir şey icad etməyi planlaşdırırsınızsa, bilin ki, indi bunu etmək üçün hər şansınız var, ətrafınızdakı insanlar ideyalarınızı dərhal təsdiqləməyəcəklər. Unutmayın, başladığınız işi başa çatdırmaq üçün səy göstərməli olacaqsınız. İlk uğursuzluqdan sonra təslim olmayın, çox güman ki, xoş tanışlıqlar və qeyri-adi görüşlər olacaq. Kiçik alışlar uğurlu olacaq. Lakin əvvəldən planlaşdırılmamış böyük alışlara tələsməmək daha yaxşıdır. Tez uyğunlaşmaq bacarığına ehtiyacınız olacaq, çünki çox şey plana uyğun getməyəcək. Emosional əhvalınızı izləyin, uğurun əsas sirri bu olacaq, bəzi tərəzilər artıq xərclərlə üzləşəcəklər, günün ikinci yarısı danışıqlar və mürəkkəb məsələlərin həlli üçün xüsusilə əlverişli olacaq. Fərasət və intuisiyanız mübahisəli vəziyyətlərdə düzgün qərar verməyə təkan verəcək. Sevdiyiniz insanla münasibətlər ahəngdar şəkildə inkişaf edəcək, sevdiyiniz insanla fikir ayrılıqları ola bilər. Amma istehzalı ifadələrdən çəkinsəniz, münaqişəyə səbəb olmayacaq. Axşam tərəzi bürcünün valideynləri üçün əlverişli olacaq, onları xoş xəbərlər gözləyir. Əqrəb. Günün sürprizlərsiz keçməsi ehtimalı azdır, ona görə də köhnə planlara sadiq qalmayacağınıza hazır olun, yeni bir şey icad etməli olacaqsınız. Kimsə sizə dəstək vəd etsə belə, yalnız öz gücünüzə güvənmək daha yaxşıdır. Çətinliklərin öhdəsindən gələcəksiniz, amma bunun üçün səy tələb olunacaq. Səhər işlər yaxşı getməsə üzülməyin. Vəziyyəti tez bir zamanda düzəltmək və xoşa gəlməz nəticələri minimuma endirmək sizin ixtiyarınızdadır. Diqqətinizi iş tapşırıqlarına cəmləyin, diqqətinizi daha az yayındırın, həmkarlarınızla mübahisələrdən qaçın, onda hər şey yaxşı olacaq. Nəticə itibarilə gözlədiyinizdən daha çox pul xərcləyə bilərsiniz, günün sonuna qədər bütün problemlərin öhdəsindən gələcək və başladığınız hər işi bitirəcəksiniz. Xoş sürprizlər və gözlənilməz hadisələr yaxşılığa doğru dəyişikliklərin başlanğıcı ola bilər. Erkən hərəkətə keçmək vacibdir, buna görə də vaxt itməyin və ya çox düşünməyin. Təhsilinizdə uğur qazana və çətin işlərin öhdəsindən yaxşı gələ bilərsiniz. Nəyəsə nail olmaq istəyirsinizsə, tənbəllik etməyin. Kimsənin yardımına və ya köməyinə bel bağlamayın. Müstəqil olun, tək başına işləyin. Yaxınlarınız sizə yardım etməyə tələsməyəcəklər, ulduzlar ən məqsəd yönlüləri dəstəkləyəcəklər, sevdiklərinizlə ünsiyyətdən zövq alacaqsınız. Əgər vacib bir şeydə razılaşmaq lazımdırsa, uzun izahatlar tələb olunmayacaq. Çoxları təkliflərinizi dərhal dəstəkləyəcək və öz yardımlarını təklif edəcək, heç bir çətinlik sizi qorxuda bilməz. Şərait ideal olmasa belə, istənilən maniyəni uğurla dəf edəcəksiniz. Çox güman ki, çox perspektivli olacaq yeni ideyalar ortaya çıxacaq. Tələsməyin, amma vacib işləri sonraya qoymayın, günün ortası yaxınlarınızla ciddi söhbətlər üçün əlverişlidir. Sizi narahat edən məsələləri müzakirə etmək, kompromis həll yolları tapmaq və uzun müddətdir mövcud olan bəzi ziddiyyətlərə aydınlıq gətirmək mümkün olacaq. Əqrəbləri romantik sürprizlər gözləyir, öyrənmək üçün pis gün deyil, yeni məlumatları tez xatırlayacaq və əvvəllər nəyin çətin göründüyünü başa düşəcəksiniz. Şəxsi münasibətlər baxımından asan gün deyil. Sakit olmağa çalışın və kiçik fikir ayrılıqlarının ciddi münaqişəyə çevrilməsinə imkan verməyin. Oxatan. Maraqlı imkanlar açılır. Amma onlardan maksimum istifadə etmək üçün əzm və zəhmət lazımdır. Qohumlarla münasibət qurmaq asan olmayacaq, intuisiya və yumor hissi burada sizə kömək edəcək. Nəzərə alın ki, başqaları sözlərinizə deyil, hərəkətlərinizə daha çox diqqət yetirir. Başqaları ilə danışıqlar aparmaq həmişə asan olmayacaq. Münaqişənin günahkarına çevrilməmək üçün mümkün qədər çox nəzakət və incəlik nümayiş etdirməli olacaqsınız. Yaxınlarınızın xırda çatışmazlıqlarına qapılmayın. Önəm verdiyiniz insanlarla daha çox vaxt keçirməyə çalışın. Ailə üzvləri ilə əlaqə saxlamaq, dostlarla görüşmək və ya sevdiyiniz insanla söhbət etmək əhvalınızı yüksəldəcək, mübahisə baş verərsə, barışmaq üçün ilk addımı atmağa çalışın, yeni bilik və bacarıqlar əldə etməkdə uğur qazanacaqsınız. Bugün öyrəndikləriniz çox güman ki, tezliklə faydalı olacaq, müsbət tendensiyaların təsiri sürətlə artacaq, çox şeyin öhdəsindən gəlmək gözlədiyinizdən daha asan olacaq.
Uğur sizi ruhlandıracak, derhal yeni hedeflere tələsəcəksiniz, dostlarla söhbət etməkdən, ailəvi şam yeməyindən və romantik görüşdən həzz alacaqsınız, rəsmi orqanlara baş çəkməyi daha əlverişli vaxta təxirə salın, çətin ki, bütün lazımı məsələləri həll edə biləsiniz. Çox zərurət olmadıqca, rəhbərlərinizin nəzərinə düşməmək və həmkarlarınızla daha az ünsiyyət qurmaq daha yaxşı olar. Sakit və pozitiv qala bilsəniz, günün qalan hissəsi yaxşı keçəcək, mövcud münasibətləri möhkəmləndirmək, yeni tanışlıqlar etmək üçün əlverişli zamandır. Ailəli oxatanlar sevdikləri ilə hər ikisini maraqlandıran məsələləri müzakirə etməlidir, xoş tanışlıqlar mümkündür və həm dostluq, həm də romantik münasibətlərin başlanğıcı mümkündür. Son dərəcə qeyri-adi şəraitdə rastlaşdığınız bir insan həyatınızda mühüm rol oynaya bilər. Oğlaq. Hər şeyi bir anda etməyə çalışmaq, günə ən vacib şeylərlə başlamaq daha yaxşıdır. Beləliklə, lazımsız təlaşdan qaça və xırda şeylərə vaxt itirməyə bilərsiniz. Bugün dəqiqlik və detallara diqqət tələb edən problemlərin həllinin öhdəsindən xüsusilə yaxşı gələcəksiniz. Yaradıcı yanaşma tələb olunan yerdə daha çətin olacaq. Amma yaxınlıqda yaxşı fikirlər paylaşan insanlar olacaq. Fürsətləri əldən verməsəniz, gün son dərəcə uğurlu olacaq. Təhsil almaqla məşğul olan oğlaqlar yeni biliklər öyrənməkdə və mürəkkəb işlərin öhdəsindən gəlməkdə çətinlik çəkəcəklər. Həmkarlar, rəhbərlik və biznes tərəfdaşları ilə asanlıqla danışıqlar apara biləcəksiniz. Konfranslar, ictimai çıxışlar və məsuliyyətli danışıqlar uğurlu olacaq, şəxsi həyatınızda da hər şey yaxşı olacaq. Uzun müddət münasibətdə olanlar bir-birlərinə daha da yaxınlaşa biləcəklər. Romantik hekayəsi yeni başlayanlar isə sevdiklərində daha çox üstünlüklər görəcəklər. Bəzi vacib məqsədlərə qısa və sadə yolu tapa bilərsiniz. Bilik və təcrübənizdə çatışmayan şeyləri şövq və qətiyyətlə tamamlayacaqsınız. Faydalı əlaqə ehtimalı var, yeni maraqlı iş diqqətinizi cəlb edəcək. Yeni tanışlıqlar və danışıqlar üçün əlverişli zamandır. Tərəfdaşlarınızla müzakirələrdən sonra layihəyə start verin, intuisiyanıza güvənin. Onun siqnalları səhvsiz, dəqiq və vaxtındadır. Alış-verişdə pul xərcləmək, biznesə pul yatırmaq olar, təsadüflər mümkündür, bunun sayəsində mürəkkəb maliyyə məsələləri uğurla həll edilə bilər. Başqalarının sizin haqqınızda nə düşündüyündən narahat olmayın. Öz işinizə fikir verin, prioritetlərinizi ağıllı şəkildə təyin edin və yad adamların fikirlərini vacib saymayın. Başqalarının məsləhətləri çətin ki, sizin üçün faydalı olsun. Onları dinləməyə dəyər, amma onlara əməl etmək lazım deyil, yaxınlarınızla münasibətlər isti və dəstəkləyici olacaq. Mürəkkəb məsələlərdə belə asanlıqla ümumi dil tapa bilərsiniz. Mübahisə üçün ən kiçik səbəb olmayacaq. Oğlaqların əksəriyyəti pulla rəftar edərkən diqqətli olmalıdırlar. Düşünmədən alış-veriş etməməlisiniz, səfərlərə çıxan oğlaqlar daha diqqətli olmalıdırlar. Xoşa gəlməz hadisələr və uğursuz təsadüflər mümkündür. Şəxsi münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək, sevilən bir insanla görüş ilham verəcək və sevindirəcəkdir. Dolça. Bugünün əngəlsiz və narahatlıqsız keçməsi mümkün deyil. Həm işdə, həm də evdə fikir ayrılıqları ola bilər və onlardan ən əhəmiyyətlisi maliyyə məsələləri ilə bağlı olacaq, istisna romantik münasibətlərdir. Burada müsbət tendensiyaların təsiri üstünlük təşkil edir. Buna görə də sevdiyiniz insanla ünsiyyət sizi sevindirəcəkdir. Hər ikinizin də xoşuna gələn tanış yerlərdə dəyər verdiyiniz biri ilə vaxt keçirmək daha yaxşıdır. Uğur şansı yüksəkdir, lakin buna nail olmaq üçün səy göstərməli olacaqsınız. Siz müsbət əhval-ruhiyyəyə köklənə və xırda uğursuzluqların öhdəsindən asanlıqla gələ biləcəksiniz. Etibarlılığını dəfələrlə sübut etmiş insanlara müraciət edin. Onlar sizə mütləq kömək edəcəklər. Bir çox dolçalar mümkün qədər tez qəbul edilməli olan maraqlı təkliflər alacaqlar, şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Yadda qalan təəssüratlar, qeyri-adi görüşlər istəyirsiniz. Onların heç biri olmayacaq. Ciddi dəyişikliklərə can atmayın. Cəhdlər uğursuzdur. Yaxınlarınızla fikir ayrılıqları yarana bilər. Mövqelərinizi müdafiə edin, yersiz güzəştə getməyin. İlk addımı atmaq və təşəbbüsü ələ almaq üçün doğru zamandır. Fikirləri sizin üçün vacib olan insanlarla ünsiyyət baxımından əlverişli gündür. Yaxşı təəssürat yaratmaq çətin olmayacaq, gözlənilməz mənbələrdən kiçik nağd pul daxil olmaları mümkündür. Alınan məbləği ən yaxşı şəkildə necə istifadə edəcəyinizi dərhal anlayacaqsınız.
Alışverişi təxirə salmaq üçün heç bir səbəb yoxdur. Onlar uğurlu olacaqlar. Sakitlik və təmkin bir çox məsələləri həll etməyə kömək edəcək. Başqaları ilə ümumi dil tapmaq və onların maraqlarını nəzərə almaq asan olacaq. Bəzi dolçalar təsadüfi pul gəliri alacaqlar. Borcun qaytarılması, gözlənilməz ödəniş və ya qiymətli hədiyə ola bilər. Maraqlı tanışlıq ehtimalı yüksəkdir. Balıq. Balıqlar sevənləri çətin gün gözləyir. Bürcün nümayəndələrinə hisslərini və istəklərini həll etmək üçün bir az vaxt lazımdır. Burada kiminsə müdaxiləsi ancaq mani ola bilər. Buna görə də dostlar və digər yaxın insanlar ürəkdən və ən yaxşı niyyətlə belə məsləhət verəndə onlara əməl etməyə tələsməyin, vacib layihələrə başlamayın və iddialı planlar qurmayın. Əgər həmkarlarınız sizi kiçik söhbətlərə cəlb etməyə çalışsalar, nəzakətlə imtina edin və tapşırıqlarınıza qayıdın. İşlərinizi və sənədlərinizi qaydasına salın. Detallara xüsusi diqqət yetirin, kiçik bir təsadüfi səhv xoşa gəlməz nəticələrə səbəb ola bilər. Ailəli balıqlar ev işlərinə və yaxınlarına daha çox vaxt ayırmalıdırlar. Bir anda bir neçə işi görməli. Çox şey haqqında düşünməli və çox şey xatırlamalısınız. Heç nəyi unutmamağa və ya çaşdırmamağa nail olacaqsınız və bu artıq uğurun yarısıdır. Zamanla müsbət tendensiyaların təsiri artacaq və uğur xeyli asanlaşacaq. Ünsiyyət üçün çox əlverişli zamandır. Dostlar sizi şad xəbərlə sevindirəcək, sevdiyiniz insan sizi romantik sürprizlə təəccübləndirəcək. Siz ruhdan düşənləri, darıxanları sevindirməyin bir yolunu tapacaqsınız. Az düşünün, daha çox işləyin. İstənilən problemi həll etməyin düzgün yolunu tez tapacaqsınız. Düşünməyə vaxt itirirsəniz, yaxşı fürsətləri əldən vermə riskiniz var. Yeni tanışlıqlar üçün əlverişli zamandır. Amma əsla romantikaya dalmayın, günün ikinci yarısında diqqət tələb edən mürəkkəb işə başlayın. Sürpriz və etiraf istisna deyil, bir çox balıqlar mənzərənin dəyişməsini, qısa bir səfərə çıxmağı və ya heç vaxt olmadıqları yerdə gəzintiyə çıxmağı istəyirlər. Maraqlı insanlarla yeni tanışlıqlar və ya uzun müddət darıxdığınız insanlarla kortəbi görüşlər istisna deyil, detallara daha diqqətli olmağa çalışın. İstənilən kiçik hadisə və ya əhəmiyyətsiz vəziyyət sizə maraqlı fikirlər verə bilər.